İsrail hökumətinin Xarici İşlər Naziri Gideon Saarın təqdimatı ilə qondarma erməni soyqırımını rəsmən tanıması regionda tamamilə yeni siyasi və diplomatik vəziyyət formalaşdırıb. Yaxın Şərqdə müharibələrə son qoyan, başqa ölkələrdə minlərlə insanın həyat şəraitinin yaxşılaşdırılması üçün addımlar atan Ankaranın soyqırım iddiası ilə anılması dünyada gedən geosiyasi proseslər fonunda heç də yaxşı təsir bağışlamır. Məsələnin maraqlı tərəfi isə Tel-Əvivin bu addımına səssiz qalmayan, Türkiyəyə açıq dəstək verən yeganə ölkənin Azərbaycan olmasıdır. Azərbaycan Xarici İşlər Nazirliyi yaydığı son bəyanatda İsrail hökumətinin qondarma erməni soyqırımı ilə bağlı qəbul etdiyi qərarın ciddi narahatlıq doğurduğunu qeyd edib. Bildirilib ki, 1915-ci il hadisələri ilə bağlı tarixi həqiqətlərin təhrif olunması, mürəkkəb tarixi proseslərin hüquqi və elmi əsaslardan uzaq şəkildə siyasi qərar predmentinə çevrilməsi qəbul edilməzdir. Bu həssas məqamda rəsmi Bakının bəyanatı Ankara-Bakı strateji müttəfiqliyinin, eləcə də bir millət, iki dövlət prinsipinin növbəti sarsılmaz praktik təzahürüdür. Üstəlik, diqqətdə saxlamalı bir məqam var ki, son aylarda qardaş ölkənin kütləvi informasiya vasitələrində ölkəmizin İsrailə dəstək verdiyi, müsəlman ölkə olan Fələstinin arxasında durmadığı, eləcə də Türkiyənin yanında olmadığına dair iddialar dərc olunmağa başlayıb və rəsmi Bakının bəyanatı Türkiyə-Azərbaycan münasibətlərinə xələl gətirmək istəyənlərə ciddi cavabdır. Bu kontekstdə Azərbaycanın Türkiyəyə açıq və birmənalı dəstəyi artıq rəsmi şəkildə ifadə olunub. Rəsmi Bakı bu məsələdə Ankara ilə həmrəylik nümayiş etdirərək mövqeyini diplomatik kanallar vasitəsilə aydın şəkildə ortaya qoyub və bu mövqe İsrailin də diqqətinə çatdırılıb. Bu yanaşma Bakı və Ankaranın həssas mövzularda koordinasiyalı mövqe nümayiş etdirmə qabiliyyətinin növbəti göstəricisidir və bu bir daha sübut eləyir ki, bizim üçün bir millət, iki dövlət prinsipi təkcə siyasi şüar deyil, bu həm də praktiki diplomatik davranış modelidir. Bu həm də onu göstərir ki, zaman-zaman bəzi dairələrin Azərbaycanın mövqeyini yanlış təqdim etməsinə, fərqli şəkildə təqdim etməsi cəhdlərinə baxmayaraq, Azərbaycan öz mövqeyini açıq və ardıcıl şəkildə hər zaman ortaya qoyur. Digər tərəfdən, Türkiyənin İsraillə münasibətləri gərginləşdirməsinə səbəb olan Fələstindən isə hələ də cavab yoxdur. Bu da təəccüblü deyil. Xüsusilə Fələstin-Ermənistan əlaqələrinin dərin tarixi köklərinin olduğu bir məqamda. Tarixi faktlar sübut edir ki, Fələstinin mərhum lideri Yasir Ərəfat hələ SSR dövründə 1970-80-cı illərdə İrəvana etdiyi səfərlər zamanı erməni kommunist elitası ilə səmimi əlaqələr qurub. Hətta 2000-ci ildə Camp David danışıqları zamanı Ərəfat Yerusəlimin erməni məhəlləsini İsrailə verməkdən imtina edərək erməni məhəlləsi bizə məxsusdur, biz və ermənilər bir xalqıq bəyanatı ilə bu səmimiyyəti rəsmiləşdirib. O, həmin il Ermənistan prezidenti Robert Köçəryanla da Betleyem və New Yorkda yüksək səviyyəli rəsmi görüşlər keçirib. Yeni geosiyasi mərhələdə Fələstini keçmiş liderlə qınamaq nə dərəcədə doğrudur bilinmir. Amma bir məsələ var ki, Fələstinin Xarici İşlər Naziri erməni mənşəlidir. Bu da Ankaranın arxasında durduğu dövlətin bu dəstəyə layiq olmadığını göstərir. Üstəlik, Fələstin və Livanda erməni terror düşərgələrinin mövcudluğu, eləcə də onların vaxtı ilə türk diplomatlara qarşı terror aktları törətməsi faktını nəzərə aldıqda. Təəssüf ki, eyni mövqe Türkiyənin daim dəstək verdiyi, yanında olduğu, ayrı-ayrı platformalarda müdafiə etdiyi digər dövlətlərdən də gəlmədi. Məsələn, Türkiyənin Fələstin məsələsində İsraillə münasibətlərini gərginləşdirməsinə və Fələstinə güclü siyasi və diplomatik dəstək verməsinə baxmayaraq, İsrailin qondarma erməni soyqırımı qərarı fonunda Fələstin tərəfindən Ankaranı dəstəkləyən analoji rəsmi mövqeyini müşahidə etmədik. Bizim mövqeyimiz ondan ibarətdir ki, 1915-ci il hadisələri ilə bağlı tarixi həqiqətlərin təhrif edilməsi, mürəkkəb
tarixi proseslərin hüquqi və elmi əsaslardan uzaq şəkildə siyasi qərar predmetinə çevrilməsi heç bir şəkildə qəbul edilən deyil. Bu kimi addımlar barışıq və qarşılıqlı anlaşmaya deyil, mövcud ziddiyyətlərin daha da dərinləşməsinə xidmət edir və regionda davamlı sülh və barışıq siyasətinə faktiki olaraq mane olur. Bu baxımdan dövlətlərin münasibətləri emosional deyil, strateji və balanslaşdırılmış yanaşmalar üzərindən formalaşmalıdır. Yaxın Şərqdə geosiyasi vəziyyət hələlik yaxşıya doğru irəliləmir. Rəsmi Bakı isə İsraillə dost münasibətlərinə baxmayaraq ən böyük müttəfiqi və qardaşı Türkiyənin yanındadır. Tarix boyu belə olub, olmağa da davam edəcək. Cavid İmaməliyev, Real.